Diyeler bir xeyir iş üçün gəlmişik Teymur müəllim. Qara, sən xeyrin olmasa xeyir iş üçün gəlməzsən. Bilirsiniz Teymur müəllim. Mən baxıram siz həyat yoldaşınızdan üzr istəyirəm, arvadınızdan demək istəyirdim. Dalaşırsınız, boşanmaq istəyirsiniz və belə düşündüm ki, sizə təcili surətdə evlənməyə halal, südənmiş, müğənni qadın lazımdır. Yox, özür dilerim. Bilirsiniz, indi elə kadınlar var ki, kişilerin üzünə qayıdır. Zəng vurur, ondan bozalaşır, evdə vurur, ay üstünə qışqırır. Beş nəfər yanda hörmətdən salır, əlinin dal demir, qalaq demir, çırp. Qali, bəsdir hər yerdə mənim söhbətim elədiyim. Mətləbə ki, tez elə. Gel yanda, dem. Bilsən, Teymur müəllim. Sən özün bilsən ki, məni bu ofisə, bu redaksiyaya hansısa məbləğ yox. Sənin mənə olan bir ata qayğın bağlayır. Evə də məni nə ailə, nə uşaq, nə Kamral olan sevgi, heç nə bağlamır. Açıq deyim, evə də məni Ceyran xanımın ana sevgisi bağlayır. Yəni, Ceyran xanım da mənə ana kimidir. Yəni, sən mənə ata kimisən, o mənə ana kimidir. Yəni, navağa kimi. Navağa kimi bu kimlər olacaq. Mən də düşünürəm ki, bu kimləri haradasa rəsmiləşdirək. Yəni, tanrıdan üzr istəyirəm. Ceyran xanımla evlənərdiniz. Ceyran xanıma ər, bizə ata olardı. Mən də ata qayğısı görmək istəyirəm. Mən də istəyirəm ata şapalağı yiyim, ata örnəyi götürüm, ata yolu eşitim, ata... Dur, rədd ol ə burda! Ağzını danışırlar fikirləyim, evlənmək nə zəmək? Bozlar, bəsələ! Bir ara qoyardım! Yavaş! Boynuma bilirsin, ata dedikəm boynuma bilirsin. Bozlar, bəsələ! Açılıp çıx, hiç olmasın! Evlənmək! Sıxırmasın! Zəhmət olsun, otur, əyləşin! Əsəbləşin! Bir